Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Bu Ğəni Maral Tahir qızı həbsdən çıxıb. 2015-ci ildə Cinayət Məcəlləsinin 244-cü əxlaqsızlıq yuvası təşkil etmə maddəsi ilə həbs edilən və barəsində məhkəmə tərəfindən 3 il müddətinə həbs qətimkan tədbiri seçilən müğənni azadlığa buraxılıb. O, cəza müddətinin 4-də 3 hissəsini çəkdiyinə görə qanunun verdiyi imkandan yararlanaraq vaxtından əvvəl azadlığa çıxıb.